Dostlar, bir aile gelecek bizim verilişimize. Bunlar gelin kaynana bütün günü birbirlerini kırırlar. Adam ürün partlıyor. Mənim ürün partlıyor şahsen. Ama çok şirindiler. Garibə deyil. Hə. O necə olur? Belə də olur, belə də olur. Mən necə baxıram onlara? Mən izləyirəm onları. Çok hoşum. Axıra qədər də baxıram. Gəlsinlər zəhmət olmasa. Çok sağ olun. Ay Allah. Bunu ne bir nasibətlə gətirmiş. Elə bilə. Ay çok teşekkür ederim. Allah sizi var eləsin. Siz bunun gözəlliyinə baxın hələ. Gözlərinə baxın. Bu görkümə ən çox oxşayır. Atası yoxsa anasının, anasının gözləridir. Atası. Maşallah, maşallah. Çok gözəl. Demek indi insanlar... Belki bir görüntü gətirək ekranlara. Var bir görüntü. Bir de internetteki görüntüler. Çok güzel. Mama. Ayla. Kotlet kala kala peynir niye yiyeyim sen? Kotlet yok. Yanı ver hamsi küre dönüp. Ne kotlet bu kotlet değil. Vah sen. Ne demez? Kotleti yandırmayayım, beni yandırır. Niye hoşçayın ay mama? Kömüre. Ama, ama, valla kurban olun, bakın. Yok egemen psikayın lanı deyin bana. Deyin bana, ne yazacaksın? O sopa. Ya əsəbləşmə mama, her şey sensin. Atası iki tane pandorcası getirdi gözümle. Getirdi gözümle, getirdi koyup da gözü oraya yandırır pandorlar. Hey bu pandorlarda. Bak pandorda yerdim de özüm için. De peynir ne yiyerdim illa. Yemiş olsun. Sağ ol, çok sağ ol. Allah, kalpazanı geri kaldın, denizi kapı böyle de götürür. Asacağım bu oyunumla, bak böyle. Bir deyip böyle, diye gel. Bak, oturacağım. <özüm. gülüyor> Ay Allah. İndi danışacak. Orada ile katlet pişirirler Ay, Aycun Xan. O neydi? Ne kadar da əsəbləri yerinde olan kaynana olsa belə, vallahi onu söz eləyirdi ha. Demek bu kotletleri aslında sizin kaynatanız pişirmiş. Mikrofonla danış. Bəli, aslında kaynatan pişirmeyeb. Kaynatanız pişirmeyeb, yandırıb. Bəli. İndi böyle bir sual çıxır. Ayrıca həyat yoldaşının tərəfini saxlayıb, atıb gəlinin üstünə. Yok, indi evdə gəlin olu olan, kaynana olu olan kotletler kaynatanı ya pişirmeyeb. Aslında elə olmamışdı. Öncədən təşəkkürümü bildirəm Elgiz bəy, sizə dəvəti üçün də minnətdaram. Biz harasa gedirdik, yadımda deyil 2 ilin videosu. Aha, qonaq gedirdik. Qonaq gedirdik. Demek qonaq gedəndə yeməyi kaynata pişirməlidir. Yox, tapşırdım mən kaynatama. Siz tapşırdınız, hətta. Ay Allah. Ay Allah. Güzel, sağ, gəlin kaynatar gedir, kastetlerim pişir, biz gələnəcək. Bu kaynananın böyüklüyü deyir, hə Şəfqanım, siz təsdiqləyərsiniz. Yox, mən deyirəm ki, işə bax, gəlin kaynatıya tapşırır ki, sən kotlet qızar, biz gələ yiyək. Hə, nə olar ki? Yandır. Ölüş olar. Evdə kaynana şəhsən, da var. Mənim gəlinim, ürəyim istəyən gəlinim olsa, belə bir şey olsaydı, mən kaynata olsaydım. İndi sən müasir mən kotlet də pişirərdim, borç da pişirərdim, elə onun üçün çay da dəmləyərdim. Niyə də yox? Sən müasirsən. Nə var ki burada? Yox, tapşırma. Əgər mənim əgər gəlinim, mən gəlin deyəndə o mənə can deyirsə, mən də ona can deməliyəm. Qız tapşırmaq başqadır, xahiş eləmək başqadır, orası da var. Ha, o da biraz düzdür, tapşırmaq sözü biraz ağır oldu. Qaynatama tapşırdım. Siz bütün işləri ona tapşırırsınız. Mən gəlinə kimi evi təmizləyirsən, paltarları yuyub sərirsən. Kotleti qızardırsan ve bu şekilde olur sizden. Yok, estağfurullah. Hiç vaxt öyle bir şey olmuyor aramızda. Hətta qaynatamdan qaynanamla münasibətim daha çoxdur da, qaynatamdan olan münasibətim. Daha çox istəyirsiniz daha çox onu. İstəyirəm onu. Hə, üzünə də deyirəm həmişə. Hə, üzünə də deyirəm həmişə ki, qaynatamı daha çox istəyirəm. Çünki heç vaxt mənə belə gəlin kimi baxmayıb. Düzdür, qaynanam da elə baxmayıb. Hə. Amma o ilə tam başqadır da münasibətimiz. Nədir qaynat olsun adı? Ağasın. Ağasın bəy buradan salamlayırıq. Kəş onu da gətirin. Kişini evdə, kişini yer qoy evdə gəlmişsin. Yenə yəqin xörək pişirməyə qoy. Tapşırmış. Xörəkləri pişirir yəni. Zəhmət olsa qaynanaya verin. Ama sizin o iradlarınız da çok şirin. Valla kaynana gülür burada ama içindekiler ele içinde diye. Deyebilmir. Gör ne dedi size deyin kaynatamı çok istedim sizden fikir verirsiniz. Yo, ikimiz de çok istedik oradan. Biz ona böyle gelin kimi bakmıram da elə biləm ki
belə kızımdır. Mən bir amma bu tək video var. Deyil ki, indi onun yoldaşınız pişirdi. Amma bəyənmədiyiniz nüanslar çoxdur da, düzdür. Bəli. Böyle itiraf eləyin də, elə sakit oturmuşsunuz ki, dilə gəlib danışmaq istəyirəm. Ama əslində bu ailə çox mehribanadır. Çox. Bəli, əsl qaynanadır ki, öz basını eləyir hər bir şey. Mən heç onu özümə heç vaxt gəlin bilməmişəm. Elə biləm ki, elə bir uşağım yox, iki dənə. Siz gəlini? Bəli, bacımdan mən. Aa, siz tapdınız qızı, oğlunuza dediniz ki, bu qız. Hə, yox, bacım gördü ya, bir ailə kimilə gedib gəlirlər. Dedi, bəs sən də oğluma qız axtarırsan, bəs var belə bir ailə. Dedim, var, gedək baxaq. Gedən kimi də elə birinci qapını bu açdı üzümüzə. Elə bunu görən kimi ürəyimiz getdi. Dedim, tez olur da, tez toyunu eləyim Allah haqqı. Bir ay, iki ay deyəsən, nişanlı qaldı. Düz eləmişsiniz, yaxşı qızı tez. Bak, görürsünüz ki, bəzən uzadırlar, o yaxşı deyil. Eşidiriz, baxın, eşidiriz. Əslində, mən sizə çox-çox təşəkkür edirəm ki, bugün bir nümunəvi ailəni qaynana gəlin münasibətləri ilə bağlı, deyək ki, oğul qaynata belə bir nümunəvi ailələri cəmiyyətə təqdim edirsiniz. Çünki bu günləri biz başqa türlü efirlərdən başqa cür görürük, amma mən sizə təşəkkür edirəm ki, ailə dəyərlərimizi bax belə qorumalıyıq. Siz də belə qaynanasınız, nə pişirdilər yeyir sizə, yandırdılar, yandırmadılar. Mən heç gəlin bizlə ayrı olur, heç pişirdiyini yeməm, amma çox gözəl şirniyyətlər pişirir, göndərir davamlı olaraq. Bəyənirsiniz. Hərdən göndərir. Hərdən yox, davamlı göndərir. Çox sağ olsun. Oğlan danışdı, Rəşmin. Rəşmin. Bu ad nə adı qoymuşsun? Baldızım qoyub o adı ona, həkim idi kağızlarını nəsə görüb ki, bu adı xoşuna gəlib. Rəşmin. Rəşmin. Valla gəlinir, bacı seçir, adı baldız qoyub. Yeməklər də siz belə yiyirsiniz, amma narazısınız. Maşallah, maşallah. Ayrıq, sör, mən danışıram, mən xayş edirəm, arada mən göstərim, çox xayş edirəm. Allah sənə də belə qaynana yetişsin. Hə, mən ona görə sevinirəm, danışam, yoxsa səsin çıxmazdı ki. Valla, nə gözəl. Nə pişirir, onu da yeyir. Rəşmin bəy, demək ki, siz tək uşaqsınız. Bəli. Nə bacı var, nə qardaş? Xeyr, evin tək uşağıyam. Əvvəla sizə təşəkkürümü bildirirəm. Gələn qonaqlarınızı və ekspertləri salamlayıram. Çox sağ olun ki, sahib dəvət etmişsiniz. Şadam. Vay Allah, nə yaxşı ailəsizsiniz. Mənim çox xoşum gəldi sizin. Oğlan da çox tərbiyəli. Çox, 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 çox. Yüksək səviyyədə, yüksək səviyyədə. Deyirəm, qaynada heç davamız düşməyib gəlindən. Sən mənim canım, xarşə düzündür. Sarafa, sarafa sözünü deyir də, daynalı çünki. Soruşa bilərsiniz. Yox, Allah haqqı yox. Allah biz gözdən saxlasın. Həmişə belə olasın. Həmişə mehriban olasın. Çox mehriban, çox gələn. İlkiz mənim, qaynalar bilirsiniz niyə gəlindən olan münasibətlər, niyə bəzən gərginləşir. Biz oğlumuzu o qədər çox istəyirik ki, bəzən də bilmirəm, mən üzr istəyirəm Şəfqa xanım da qaynanadı, amma içimdən gəlidir. Biz oğlumuzu o qədər çox istəyirik ki, əgər gəlin oğlumuza qarşı diqqətli olursa, ona qarşı mehriban olursa, inanın ki, mən gəlinimi ona görə çox istəyirəm. Əslində diqqətli olur, ona qarşı diqqətlidir. Narazı olur. Yox, yox. Elə deyil. Elə deyil. Əgər diqqətlidirsə, oğlumla yaxşıdırsa, mən onu çox istəyirəm. Yox, məsəl üçün, yeməyi sağ qaşıqla verirsinizsə, istəyirsiniz ki, gəlin də o sağ qaşıq. Sizin öz kuralınızı bilərdiniz. Necə nə deməkdir, deyirəm də. Pərvanə xanım, 30 il bundan öncə... Allah qoysa, ailə qurarsan, evladın olar, oğlun olar, evlənər, onu da bilərsən. Elədir. Nə qulluq eləyirsinizsə, istəyirsiniz gəlin də elə qulluq eləsin. Amma gəlinin də bir ev tərbiyəsi var, onun da bir gördükləri var. Necə biz qulluq eləyib, bizim ev tərbiyəmiz yoxdur. Siz elə bilirsiniz ki, ən yaxşısını qaynanalar eləyir. Elə bir şey yoxdur. Gəlin nə demək, düzdən bir dəqiqə, mən xarşıdan o cavab verməliyəm. Yox, məsələ ondadır ki, hər bir valideyn evladını sevir. Onu evləndirməyin. Qız olsun, istəyir oğlan olsun. Əgər mən onu xayiş edirəm, mən onu evləndirəmsə, ikinci mən olacaq həyatda. Ay, amma, nə çətin məsələ. Yəni, mən necə baxıramsa ailəmə və gəlinim də ailəsinə, uşaqlarına elə diqqət edirəm. Bəli, ailə, söhbət ailədən gedirsək. Bəli, söhbət ailədən gedir. Xanım da ailə qurursa, demək ki, o da öz öhdəkçiliklərini bilir. Bilirsə, lap yaxşı da, deyirəm, yaxşı olsun. Yəni ki, sizin kimi... Pərvanə xanım, 33 il bundan öncə rəhmətlik qaynanan mənə bir söz demişdi. Mən inciyib 3 gün çörək yeməmişdim. Və mən gəlin gətirəndə bacıma dedim ki, rəhmətlik qaynanam necə düz deyirmiş. Nə demişdi rəhmətlik?
neyse bir yere gidirdim. O vaxtı ne demiştiniz? Esas mesele o yaşınızda ne demiştiniz? Mən heç de dedim, mən heç cevap verə bilmez. Yok, verə bilmezdim. İhtiyarım yoktu. Yok, yani ki... Onda yaxşı olarsın. Gündə kaynana ilə çinin yağaz oynayan. Ama inanın ki, inanın ki, kaynana gəlin münasibətləri o zaman gərginləşir ki, oğulla gəlin arasında münasibətlər. Əgər oğul durursa, gəlin ona qaşqabaq eləyirsə, ananın burada ürəyi döyünməyə başlar. Amma biz buna qarışmırıq, çünki biz bunları gömürük. Bəli. Amma qonuşu deyəndə ki, Vəfa xanım, sizin gəlin onlar göydələnlərdə olur. Pəncərədən, blokun pəncərəsindən oğlun maşına gidənə qədər onun arxasınca baxır. Mən onu da istəyirəm, gidəm gəlinə ay günü tutam. Sağ olsun, yenə də qonşulara. Bax, yəni mən onu görmürəm. Yoxsa xəbəriniz olmayacaq. Yox, xəbərim olmur. Amma əsl qaynana gəlin münasibətləri, gəlinlə oğul mehriban olanda, gəlin oğlana qayğı göstərəndə, inan ki, bizə göstərəndə, biz onda daha yox. Xanımlıqdan gedir söhbət. Rəşmi, indi Rəşmiyə bir sual verim. Şəfqət xanım, deyirəm ki, birdən bak gəldin evə, gördün ki, evdə müsibətdir. Necə? Emilin demək istədikləri var. Yo, əsas kişidən asılıdır da. Yəni qaynana ilə gəlinin arasında söz söhbətləri yer ver eləmək kişidən asılıdır. Ola bilər ki, xasiyyətləri düzdür. İndi gəlin 20 il başqa evdə yaşayıb, başqa bir tərbiyə xasiyyət görüb, gəlir, indi puxtələşə bilmir. Bəli, bəli. Onu el eləmək lazımdır ki, nə şiş yazır, nə kəbə. Hərəsini öz yerində qoymaq lazımdır. Bəli, bəli. İndi gəlsən, indi seçim. Rəşmi, seçim qarşısında qalsan, görürsən ki, anadır, bir də yoldaş. Sən hansını tərəfin saxlayarsan? Siz bir xarş edirəm. Arzu bəy demədi, mən Rəşmin bəy dedim. Elgiz bəy, bizdə açıq ailədə belə bir prinsip var. Mən xanımın valideynlərinə hörmət edirəm, o hörmətdə gözləyirəm əvəzində yəni. Yox, indi bir dəfə gəldi, gördün ki, anayla gəldi. Təbii ki, anam, təbii ki, anam. Çünki, təbii ki, anam. Çünki mən biləm ki, hər halda ən pis ehtimal, anam haqlıdır yəni. Bəli, o bizdən mən çox çox hər halda saxlayaram. Nə olursa bəs olsun. Bəs ən dadlı yeməkləri kim şirir? Əsas məsələ. Anam, əlbəttə ana. Gəlin də görəndə ki, həyat yoldaşı analı tərəfi saxlayacaq. O da özü nəticə çıxardır da. Bağlandı. Amma görəndə ki, həyat yoldaşı saxlamır, ayağı yer alacaq. Necə? Evet, necə? Mikrofonu verin. Onun ki verdin, elə onunla da evin yıxıldı. Yani ki, eləmək lazımdır ki, yəni şiş yazın. Düzgün qərar. İstənilən halda eləmək lazımdır ki, ana qalib gəlsin. Bir də ki, mən onu deyim ki, zaman keçdikcə gəlin anasının əlduzu olmur, qaynananın əlduzuna bənziyir pişirdiyi yeməklər. Çünki mən öz həyatımda bunu görmüşəm. Yaxşı qaynana öyrədir də. Yəni, mən gidərkən heç də bilmirdim. Amma mən gedib, hərdən deyirlər ki, elə bil ki, rəhmətlik mamam pişirib bu yeməyi. Gəlin zaman-zaman qaynananın əldadını özündə puxtələşdirir. Ana kimi pişirə bilir? Onu deyir də, şirniyyatları deyir. Şirniyyatları, salatları Aygün, amma isti yeməkləri anam. İsti yeməkləri anam, şirniyyatları Aygün. Aygün qələ pişirə bilir mi? Pişirir, yəni sadəcə anamın isti yeməklərini daha çox bəyənir. Anası kimi alınmır, ay Allah. Deyirəm ki, bu qədər ki, Aygün xanım sənin üçün şirniyyat pişirir, nə əcəb kökəlmirsən sən? Yeməyin aram yoxdur. Vay, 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 o qurulmuş kotletləri yazıq oğlan, hə? Göstərdilər, yarıma düşdü. Baxmışam da oradan bir-iki dəfə vizyolarına. Mən hamısı da baxmışam, hamısı da. Çox baxmışam. Bilirsiniz, adam əhval rüyası olmur, adam pozitiv enerji alır bunlardan. Baxıram, belə üzü... Bax, son dövrlər, mən yenə də deyim, bizim hamımızın belə su kimi, çörək kimi bizim ehtiyacımız var. İndi nevroloq mənim sözümü təsdiqləyər, biz müharibə çıxdıq, müharibə, o boyda müharibə. Hərdən bəzilərinə elə bil ki, belə nağıl kimi gəlir və yaxud da ki, bəzilərinə asad gəlir. İndi sabah biz bu haqda çıxış eləyəcəyik. Bu çox çətin bir məsələdir. Üstə gəl pandemiyanın, onun tərdiyələr, o ağır üzünü biz gördük. Gündə tanıdığımız, bildiyimiz adamlar bir-bir itirdik. Müharibədən gələn xəbərlər. Görün, biz nə boyda böyük xalqıq ki, bütün bunların hamısını yaşadıq və rəşadətlə yaşadıq. İndi çalışmalıyıq ki, istər sosial şəbəkələrdə, istər televiziyada ancaq xoşbəxt insanlar, xoşbəxt cütlüklər, gülən insanlar, üzümüz gülsün. Baxaq, sərt yuxudan durduq, hələ bu qaynanan o sözlərə baxırsan, adamın üzü gülür, gülürsən. Amma bu qan qaracı, məsələn, nüanslar, filan kəs öldü, filan kəsi boğdular, filan kəsi öldürdülər, o birisi nə bilim, bax, o xəbərlər çox pis təsir edir insanlara. Görürsünüz ki, insanlar depresiyaya düşür. Ona görə çalışdığımız qədər, bir də küçələrdə bir-birimizin üzrə gülməyi bacaraq,
birbirimize gülüş bəxş eləyək, birbirimize güzel sözler deyək. Bunlar çok vacibdir. Çok çətindir bizim için.